Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Ukraynadakı Rusiya qüvvələri Slobojanski, Donetsk və Tarid istiqamətlərində irəliləməyə çalışır. Alpaz xəbər verir ki, bu Ukrayna silahlı qüvvələrinin baş qərargahının açıqlamasında bildirilib. Məlumata görə Rusiya ordusu bu istiqamətdə böyük ki verib. Rusiya qüvvələrinin Udu və Prudyanka yaşayış məntəqələrini minatanlardan atəşə tutub. Ruslar Sarı Saltov kəndi ərazisində itki verdi deyə məlumatda bildirilib. Baş qərargah İzyum istiqamətində də uğursuz hücum olduğunu və burada Rusiyanın böyük ki verdiyini bildirib. Donetsk və Tarid istiqamətlərində Rus qoşunları Rubijni və Popasna yaşayış məntəqələri üzərində nəzarəti təmin etməyə çalışsalar da, Ukrayna silahlı qüvvələri buna mane olub. Qeyd olunur ki, Nikolayevski istiqamətində bölmələr yenidən qruplaşdırılır. Şimali Atlantika Alyansı müttəfiqlərindən birinə hücum olacağı təqdirdə Rusiyaya lazımi cavabı verəcək. Alpaz xəbər verir ki, bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Latın Amerikası turnesindən sonra deyib. NATO-nun mövqeyi aydındır. Alyans Ukraynadakı münaqişəyə qarışmaq niyyətində deyil. Ancaq hər hansı müttəfiqə ən kiçik bir hücum olsa, biz lazımi şəkildə cavab verəcəyik, Xarici İşlər Nazirliyi rəhbəri qeyd edib. Global Firepower Rating şirkəti 2022-ci il üçün dünyanın ən güclü ordusuna malik ölkələrin siyahısını hazırlayıb. Alpaz xəbər verir ki, 142 dövlətin adı olan həmin reytingə əsasən hərbi gücünə görə dünya lideri almışdı. Lakin 66 gündür Ukraynanı işğal etmək üçün çalışan və bu zaman böyük itkilər verən Rusiya yerini dəyişməyib. Şimal qonşumuz ikinci yerdə qərarlaşıb. Maraqlıdır ki, Rusiyanın qarşısında dirəniş göstərən və düşmənin ciddi itki verməsinə səbəb olan Ukrayna öz hərbi gücünə görə dünyada 22-ci yeri tutub. Digər qonşu ölkələrə gəlincə isə qardaş Türkiyə dünyanın ən güclü 13-cü ordusuna sahibdir. Onun ardından isə cənub qonşumuz İran gəlir, Tehran 14-cü pillədə qərarlaşıb. Ermənistan sıralamada 98-ci yerdədir. Gürcüstan isə 88-ci pillədə yer tutub. 44 günlük müharibədən sonra dünyada ordusunun gücünə görə ilk 50-likdə yer alan Azərbaycan isə Global Firepower-in reyting cədvəlində 63-cü yerə layiq görülüb. Ölkəmizin 13 pillə geriləməsinin konkret səbəbləri məlum deyil. Güman edilir ki, bəzi dövlətlərin hərbi cəhətdən güclənməsi reytingdə bəzi dəyişikliklərə səbəb olub. Çavuşoğlu artıq ikinci dəfədir ki, Ukraynada müharibənin bitməsini istəməyən ölkələrin olduğunu bəyan edir. Qərbin bu istəyi aydın görünür və hədəfin Rusiyanın bu müharibədə zəifləməsi olduğunu dilə gətirirlər. Hərçənd yeganə səbəb təkcə bu deyil. Belə görünür ki, ABŞ-Rusiya təhlükəsi ilə Avropada nail olmaq istədiyi hədəfə hələ çatmayıb. Xüsusilə Fransa və Almaniyanın tam nəzarətə götürülməsi məsələsində. Və Rusiyanın sanki bu prosesdə öz missiyasına sadiq qaldığı da hiss olunur. Xüsusilə işğalçı qoşunların Kiyev ətrafından geri çəkilməsi fonunda bu Donbası tam işğal etmək planına uyğun görünsə də şübhəli məqamlar var idi. Rus qoşunları Kiyev ətrafında qaldığı müddətdə Ukraynanın əsas diqqəti bura yönələcəkdi. Qoşunların çəkilməsi Ukraynanın önünü açdı və cəbhədə əks hücumu gücləndirən Kiyevin danışıqlarda da əlini gücləndirdi. Nəticə itibarilə İstanbul razılaşması arxa plana keçdi və döyüşün ikinci, daha şiddətli olacağı gözlənilən mərhələsi başlandı. Rusiyanın Donbası işğal etdikdən sonra masada əyləşmək və neytral statusa razı olan amma Donbas və Qırım məsələsindən geri addım atmayan Kiyevi məcbur etmək niyyəti aydın görünür. Lakin bunu qoşunları geri çəkməklə, faktiki üstünlüyündən imtina etməklə həyata keçirmək istəyi suallar yaradır. Belə suallar Ukrayna müharibəsində toqquşan tərəflərin ABŞ və Rusiyanın geosiyasi proseslərdə hələ istəklərinə nail olmadığı və müharibənin də məhz hədəflənən geosiyasi şərtlərin yetişməsinə qədər davam edəcəyinə dair şübhələri ön plana çıxarır. Çavuşoğlunun açıqlamasında diqqət çəkən əsas məqam isə Kiyev və Moskvanın arxa qapı diplomatiyası apardığını, burada ümidlərin olduğuna dair fikirləridir. İstisna deyil ki, Kiyev Qərbin açıq dəstəyinə rəğmən Moskva ilə qapını tam bağlamır və bu dəyişə biləcək şərtlərdə yaranacaq mümkün risklərə qarşı hazırlıqlı olmağa hesablanıb.
Bütün hallarda müharibə Ukrayna torpağında gedir və bombalar altında olan Ukraynalılardır. ABŞ Kongresinin Nümayəndələr Palatasının üzvü Adam Kinzinger Rusiyanın kütləvi qırğın silahlarından istifadə edəcəyi halda Ukraynanın müdafiəsi üçün ABŞ hərbi qüvvələrinin istifadəsinə icazə verən qətnamə layihəsi təqdim edib. Interpress az xəbər verir ki, bu təşəbbüs təsdiq olunarsa, ABŞ prezidentinə Rusiyanın Ukraynaya qarşı kimyəvi, bioloji və ya nüvə silahlarından istifadə etməsi ssenarisinə cavab vermək üçün ABŞ silahlı qüvvələrindən istifadə etmək səlahiyyəti verəcək. Dövlət katibi Anton Blinkenlə danışdıqdan və onun Rusiya prezidenti Vladimir Putinin kimyəvi silahdan istifadə ehtimalı ilə bağlı ciddi narahatlığını dinlədikdən sonra əminəm ki, ABŞ dünya ictimaiyyətinin mənasız zorakılığa dözməyəcəyini nümayiş etdirəcək deyə Kinzinger bildirib. Kongresmenin sözlərinə görə bu qətnamə ABŞ administrasiyasının Rusiya kimyəvi, bioloji və ya nüvə silahlarından istifadə edərsə, müvafiq tədbirlər görməsini təmin etmək üçün hazırlanıb. Biz bəşəriyyətin müdafiəsinə qalxmalıyıq və bunu müttəfiqlərimizlə birlikdə etməliyik, ABŞ qanunvericisi vurğulayıb. İndiyədək ABŞ prezidenti Joseph Bidenin administrasiyası Amerika qoşunlarının Ukraynaya göndərilməsi ehtimalını qəti şəkildə rədd edərək, belə bir ssenarinin Rusiya ilə NATO arasında birbaşa hərbi toqquşma riskini doğuracağı ilə izah edib. Qarşıda hələ çox iş var. Torpaqlarımızda olan işğalçılar qondarma əməliyyatlarının aşkar uğursuzluğunu hələ də dərk etmirlər. Demedia az xəbər verir ki, bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Biz hələ də döyüşməli və bütün qüvvələrimizi işğalçıları qovmaq üçün yönətməliyik. Biz bunu edirik. Ukrayna azad olunacaq. Kherson, Novakyahovka, Melitopol, Verdyansk, Neprudni və bütün digər müvəqqəti qəsb olunmuş şəhərlər işğalçıların özlərini sahibi kimi göstərdikləri icmalar azad ediləcəklər, Zelenski qeyd edib. İranın İrəvandakı səfiri Abbas Bədəxşan Zühuri yenidən anti-Azərbaycan mövqeyi ilə zühur edib Azad İran Telegram kanalının xəbərinə görə səfir bildirib ki, Ermənistanın beynəlxalq səviyyədə tanınmış sərhədləri dəyişdirilə bilməz və bütün ölkələr Ermənistanın suverenliyinə hörmət etməlidir. Biz kommunikasiya yolları ətrafında dəhlizlərin açılmasına dair səsləndirilən fikirləri qəbul etmirik və düşünürük ki, Ermənistan ərazi bütövlüyünü qorumalıdır deyə Zühuri ölkəsinin Qərbi Zəngəzur bölgəsində açacağı konsulluq barədə danışarkən iddia edib. Ermənistan hamisindən daha çox qatı erməni kimi davranan İran və onun səfiri Zəngəzur vilayətinin yaxın keçmişdə Azərbaycanın tarixi torpaqları olmasına dair faktları isə münasibət bildirə bilməyib. Görünür, Tehran 44 günlük müharibədə darmadağın olan Ermənistanın keçmiş himayədarlarını əvəz etmək niyyətindədir. Sonu başdan məlum olsa belə.